Vəzifə insana heç nə vermir. Sadəcə səlahiyyət verir. Qalan hər bir şey insanın ağlından, zəkasından, mədəniyyətindən aslıdır. Bu öndər Heydər Əliyev belə deyir. Qonağım, tarix elmləri doktoru, Azərbaycan da kulturoloji elminin yaradıcısı Fuad Məmmədovdur. Fuad müəllim, xoş gördük sizi. Çox sağ olun. Mən də şadam sizi görməyə. Necəsiz? Yaxşı olum. Bugünkü zamanda Aha. zamanın sivilizasyonun çağrışlarına cavab verməyəndən ötürü mütləq hər bir azərbaycanlı universal kulturoloji biliklərə malik olmalıdır. Nizami Gəncəvi. Bəli. O hansı bəlevi şirin? O hansı ali məktəbi qutarmışdı? Böyüklüyü ondaydı ki, o zaman cahil olan xalqa şeir dilində böyük elmi Nəbi və dini həqiqətləri çatdırır. İnsanın hər günü, hər dəqiqəsi, hər saniyəsi əvəzolunmaz bir resursdur. Qiyməti olmayan resursdur. Biz sosial şəbəkələrdən, televizordan, nə isə izləyəndə niyə o ibrət amizləri götürmüyüb mənfilərə qaçırıq balaca uşaqlar kimi? Bunun da səbəbi, paxıllığında səbəbi, mədəniyətsizlikdədir. Hər heyvanın öz təbiəti olduğu kimi, hər insanın da öz xisləti, öz təbiəti var. Bir çox müğənnilər deyirlər, mən kütlə üçün oxuyuram. Niyə o kütləni elitə gətirib çıxartmırlar. Kürdləri e, elitə çıxartmaq üçün özün elitar mədəniyyətin nümayəndəsi olasan. Ulu öndərin fikirləri ilə başladım verilişə. Ümumiyyətlə bu gün vəsfədə olan insanlar Öz səlahiyyətlərindən lazımı dərəcədə lazım olan yerlərdə istifadə edirlərmi və hər vəzifədə olan insan mədəni dimi? Sual çox çətin sualdır. Mm -hmm. Çünki məndə o məlumat dəqiq yoxdur. Mm -hmm. Mən bircə onu deyə bilərəm ki, hər bir azərbaycanlıya Bəli. mütləq universal kulturologiy bilikləri lazımdır. Mm -hmm. Həm siyasətçilərə, həm məmurlara həm mütəxəssislərə, həm qadınlara, həm gənclərə, həm ailə başçılarına və uşaqlara da belə. Mədəni insan, tərbiyəli insan, bunlar eyni anlam daşıyırmı? Çox yaxşı sualdır. Mədəniyyəti siz düzgün dərk etmək üçün onu bir quş kimi özünüzə təsəvvür edin. Hı -hı. Bir qanadla quşu çəbilməz. Quşun iki qanadı var. Bəli. O qanadın biri mənəvi mədəniyyətdir obrusi, intellektual, ağlı mədəniyyətdir. Mənəvi mədəniyyət deyəndə biz nələri başa düşürük? Məhəbbət geniş anlamda, dostluq, ali canaulluq, mərdlik, ədalət, mərhəmmət, mənrifət, həqiqət, vətənpərvərlik, inam, sədaqət, vicdan Vələhə. Mən indi sual versəm bir çox adama ki, bax belə bir gözəl mənəvi keyfiyyətləri olan insan mədəni idi yoxsa yox? Əlbəttə 90% deyəcək, bəli. Mədənivi Amma deyəcəm. mən deyəcəm yox. Hı -hı. Çünki belə bir gözəl insan əgər biliyi yoxdursa, İntellik. intellektual mədəniyyəti yoxdursa, o acizdir. Gəlin gedək yaxın keçmişə, gedək, nənələrimizə. Gedək. Məsələn, mənim Nənəmin dövrünə, sizin analarımızın dövrünə. O dövrdə axı hər qadın sabatlı deyildi, amma mədəni idi. Bəs o analarımız bir qanadlı hesab olunurdumu, yoxsa iki qanadları da var idi? Necə düşünürsüz? Mən sizə deyim, əlbəttə ikinci qanad qismən vardı. Mənim nənəm də elə idi atamın anası Leyla xanım çox müdrik idi. Allah amma lə. Allah ölenlərə üzə rəhmet eləsin. Onun sizliyən intellektual biliyi yox idi, o oxumamışdı. O anadan gəlmə ağıl onda vardı. Sadəcə o normal mühiddə idi, amma savad almamışdı. O zaman deyəkmi o insanlar mədəni deyildi mi tam? Onlar qismət mədəni idi. Tam tam yüksək mədəniyyətli insan demək olmaz. Savad nədir bəs? Savad hər kəsdə Fərqli sferalarda olur bu savad. Biri riyaziyatı bilir, digəri tarixi bilir, bir başqası informatikanı bilir, biri də gözəl, idmanı. Gözəl qoyursunuz. Sizlə çox maraqlıdı danışmağa. Teşekkür. Bugünkü zamanda zamanın, sivilizasiyanın Pelabata. çağırışlarına cavab verməkdən ötürü mütləq hər bir Azərbaycanlı Universal kulturologi biliklərə malik olmalıdır. Yəni öz savadından, Əlbə. dar istiqamətli savadından əlavə universal biliklər vermək almalıdır. Məsəl üçün Nizami Gəncəvi. O hansı ali məktəbə qutarmışdı? Ona deyirlər ki, böyük şair və filosof. O filosof değildi. O böyük mütefəkkirdi. Böyüklüyü ondaydı ki, o zaman cahil olan xalqa xeyr dilində böyük elmi, mənəvi və dini həqiqətləri çatdırıb. Bunu da ağladım. Amma Bəli. bu insanlar seçilmiş insanlardı. Bəli. Yəni Azərbaycanın 10 milyon əhalisi var. Müzir Əcibəyov olsun, Nizami Gəncəvi olsun, Füzuli olsun, fərq etmir. Tusi yəni, olsun, Tusi olsun. Amma bunlar 10 milyondan 1000 nəfərdir. Cüzdür. Misal 100 miqdarıdadır. O deməkdir ki 9 milyon 900 min insan, tam mədəni insan deyilmi? Tam deyil. Birincinin əsası nədir? Gözəl tərbiyə. Ailədə aldığı uşağın, gəncin, insanın tərbiyəsi. Ataдан, anadan bir tərəfdən gendən gəlir, digər tərəfdən tərbiyə ilə. İkinci qanadın əsası nədir? Elm, təhsil və mənərif. Siz təsəvvürə götürürsüz ki, bir insanın gözəl təhsili var. Gözəl danışıq qabiliyyəti var, gözəl potensialı var, amma insanlığı və vətənpərvərliyi yoxdursa biz onu mədəniləyə bilmərik. Bəli. O fövqəl egoist ola bilər. O çox təhlükəlidir. Çox təhlükəlidir. Bəli, Bəli. Ona görə elə insan sivilizasiyalıdır, amma mədəni deyil. Çünki mənəviyyatı yoxdursa. Bəli. Məktəblərdə Şagirdlərlə görüşləriniz olub? Bilmirəm, indi də var, yox. İndi yok. də davam edir. edir. Kulturollojiya düşünürəm ki, ən önəmli bir sahədir. Niyə məktəblərdə, bağçalarda tədris olunmur? Çox gözəl sualdır. Vaxtilə bizim nazirimiz vardı, Misir müəllim Mərdanov. Sizin qonağınız da olub, Bəli. çox hörmət etdiyim bir çox yüksək mədəniyyətli insandır. Bir dəfə mən onunla Fransız səfirliyinin qabulunda görüşdüm. Dədim ki, "Bəs Mısır müəllim, kulturologiya olmalıdır ali məktəbdə, çünki tədqiqatların nəticələri tələbələrə verilməlidir. Orta məktəblərdə isə mədəniyyət şunaqlıq, yəni kulturologiyadan alınmış biliklər" məktəblərə onların səviyyəsində çatdırmaq lazımdır ki, səviyyələri artsın. Bəli. Bu fikri Məslim müəllim çox bəyəndi. Amma dedi ki, gəlin sizin məruzənizi biz qoyaq, Hı -hı. bizim Təsir Nazirinin kolleqiyasında. Gəlin çıxış eləyin, dedi məmnuniyyətlə. Dedi, mən sizə zəng eləyəcəm Fuad müəllim. Sonra 1 həftəyə, 10 gün keçdi. Ne o məsədən getdi. Niyə təklif eləmirsiz? Mən təklif eləmədim, çünki sonra qəbula çıxa bilmədim. Anladım. İsır müəllimsə istəyirdi onu eləsin, amma getdi, qaldı yarımçıq. Çox təəssüf ki, indi mütaliə yox dərəcəsindədir. Cəmiat elə telefonla, nə bilin, Facebookla, Sosial bu aparatlarla, bəli? bəli, bəli, bəli. O heç vaxt yaxşı kitabı əvəz etməz. Məs yaxşı kitab, ha. Ola bilsin ki, bu gün hansısə gənc hələ təcrübəsi olmayan, inkişaf etməyən, biliyi az olan, hansısa yazıçının kitabına aludə olub onun istiqaməti ilə harasa gedir. Bir ilə 2 ilə gəlib çıxacaq görəcək ki, o ideya puçtu. Uçurum qarşısındadır. Onda ordan qayıtmalıdır. Görün nə qədər vaxt itirmiş olura. Amma insanın hər günü, hər dəqiqəsi, hər saniyəsi əvəz olunmaz bir resursdur. Qiyməti olmayan resursdur. Nə bir günümüzü, nə bir dəqiqəmizi, nə bir saniyəmizi biz qaytara bilərikmi? Qaytara bilmirik. Dünyanı idarə edir intellekt. Ona görə yaxşı kitabları oxumaq lazımdır, onları seçməyi də bacarmaq lazımdır. Müdrək insanlarla ünsiyyət Bu gün biz sizinlə bir 5 dəqiqə, 10 dəqiqə bir müdrik insanla ünsiyyətdə olduğumuz bir zamanla ola bilər elə müdriklik mıncıqlarının ondan ə, əldə edə bilərik ki, bəlkə 1 il, 2 il oxuduğumuz kitablarda biz onları görməyək. Hardan tapaq o müdrik insanları? O insanlar var, onları təbliğ eləmək lazımdır. Niyə eləməlisiniz? Siz eləməlisiniz. O sual sizə. Mən siz edirəm. <laughs> Mən edirəm təbliğ <laughs> amma baxın da, görün. Başqalara da misalınızı göstərin, qoy sizin kimi onlar da eləsinlər. Mən ancaq sevinərəm. Peyğəmbərin bir gözəl kəlamı var. Deyir, hər bir sədaqədən üstün elm ilə məşğul olub elmi bilikləri yaymaqdır. Biz səhətə getməyirik. Sosial şəbəkələrdən, televizordan, hardan olur olsun, nə isə izləyəndə niyə o ibrətəminləri götürmüyüb mənfilərə qaçırıq balaca uşaqlar kimi? Böyüklərimiz də niyə? Balaca uşaq deyək ki, balacadır, anlamır. Böyüklər axı şuurlu şəkildə bunu edirlər. Nədir səbəb? İnsandan insana fərqi var. Bunun da səbəbi, paxıllığında səbəbi, mədəniyətsizlikdədir. İnanın mənə, bu gün Afrikaya getməyə lazımdır ki, həyatını, təbiətin həyatını öyrənək. YouTube-la izləmək olar. Biz izləyəndə görürük ki, məsələn, şir özünü necə aparır, ayı özünü necə aparır, ilan özünü necə aparır, qartal özünü necə aparır, tülkü özünü necə aparır və illə axır. Elədimi? Görüb biz bilirik ki, bu artıq heyvan o bir dongey miyib. Onun təbiəti necədirsə, elə də aparır. Biz amma Dongeyini bürümüşük. Tülkü, ayı, hay, canavar hay, kimi aparmağı. Hay, sağ ol. Gizlədirik çox vaxt. Bilirsiniz, insan cəmiyyətinə baxanda bilməliyik ki, hər heyvanın öz təbiəti olduğu kimi, hər insanın da öz xisləti, öz təbiəti var. Sadəcə görün. Yaxşı insanlar Bəlkə təbiəti o qədər də yaxşı deyil, genləri. Amma onu dərk edərək çalışır özünü kamiləşdirsin və mədəniyyətdən qidalanaraq daha gözəl olsun. Bəli. Bu gün dünənkindən yaxşı, sabah bugünkündən yaxşı. Amma mədəniyyətsiz insanlar mədəniyyətdən istifadə edir, sadəcə etik bir maskada olmaq üçün öz təbiətini özündə saxlayır. Və təəssüf ki, o həmişə ona sadiq olur həyatda. O pisdir. Zahiri və daxili mədəniyyət, bayaqları siz qeyd elədiyiniz o canavar xislət filan ona aidddir məzahiri və daxili mədəniyyət. Zahiri mədəniyyət bir etik maskadır. İnsan ola bilər ki, bax mən əgər mənim xislətim yaxşı deyilsəm. Mən ola bilər ki, sizin sizə özümü çox gözəl göstərirəm amma bəlim. əslində elə deyiləm ha təbiətim yaxşı deyil və yaxşı Hı -hı. olmaq istəmirəm inkişaf etmək istəmirəm kamilləşmək istəmirəm mən bir maskada olaraq sizin etimadınızı qazanandan sonra ürəyinizə girəndən sonra içərədən başlayıram sizi dağıdmağa Hı -hı. çünki təbiətim yaxşı deyil Hı -hı. sizə uyğun deyil ona görə O insan o qədər ə, ağıllı olmalıdır ki, sezməlidir. Bəli, bəli, tanımağı, tanımağı bacarmaq, bacarmaq lazımdır. Tanımağı bacarmaq lazımdır. <laughs> Birinci növbədə burada məsləhət nədir? Hı -hı. Baxmaq lazımdır insanın danışığına, yox, hərəkətinə. Belə deyək, bədən dili. Bəli, tək bədən dili yox ha, davranışı və ə, hərəkətləri. Hı -hı. Yəni ki, hərəkətin nəticəsinə bax. Hı -hı. Çox şey də deyir. Hı -hı. Əgər uyğun gəlirsə, o uş şans çoxdur. Bir də var elitar mədəniyyət və kütlə mədəniyyəti. Bəli. Bunlar nədir? Kütlə mədəniyyəti o, çox belə bilirsiz, intellektual səviyyəsi bir o qədər yüksək olmayan, biliyi yüksək olmayan insanlardır ki, müasir hansısa məsələn, dəb varsa, ona qovuşur, elə o yolda gedir. Bəli. Yəni şəxsiyyət kimi özü müəyyən bir məqsəd seçib onun dalınca gedib, kamilləşib qəmiyyətə xidmət etmək i̇stəmir. istəmir. Anladım. Baxın, bu gün bizdə bir çox e, müğənnilər, bir çox incə sənət adamları deyirlər, mən kütlə üçün oxuyuram. Niyə o kütləni elitaya gətirib çıxartmırlar? Çünki gərək kütləni e, elitaya çıxartmaq üçün özün elitar mədəniyyətin nümayəndəsi olasan. Mütəxəssis səviyyələri pis deyil, amma daxili mədəniyyəti, intellektual mədəniyyəti, mənəvi mədəniyyəti, etik mədəniyyəti bütövlükdə yüksək deyil, o da ola bilər. Mən ola bilər ki, çox istedadlı olum, amma səviyyəm yüksək olmasın. Yəni ixtisasından insan əsl olmayaraq hər bir azərbaycanlı inkişaf etməlidir bu iki qanad Vətənin intellektual və mənəvi mədəniyyətinin qovşağı olmalıdır. Fuad müəllim inkişaf eləməli idi, amma bu gün həmin o incə sənət adamları, bir çoxları siz də bilirsiz, izləyirsiniz, bəzən mən də izləyirəm. Yəni gözümün qarşısındadır, görməməzdən gələ bilmirəm onu. Niyə insanların səviyyəsini bilərəkdənmi, bilmədənmi, maddiatı düşünüb aşağı endirirlər. Bayağı musiqilərlə, bayağı bəstələrlə. Niyə? Mədəniyyətləri yüksək deyillər oların. Nə olar ki, istedadı var. İstedadı i̇stedad da yoxdur. Var istedad, var istedad. İstedad varsa da, mədəniyyəti yoxdursa, o yüksək mədəniyyətli insan deyil. Söz səsi olsa, nəyi olsa, o yüksək mədəniyyətli insan deyil. Dünyanı idarə edir hmm. intellekt. İntelektin yanında mütləq olmalıdır insanlıq, humanizm vətənpərvərlik. Əxlaq mədəniyyətin bir qoludur yoxsa? Əlbəttə. Bir qoludur. Təbi. İntellektual səviyyədən aslı olaraq, Dəli. bilikdən aslı olaraq, adət-ənənələrdən aslı olaraq o əxlaqı hərə bir cürə başa düşür. Mhm. Bir cürə deyəndə məsələn nə, nəzərdə tutulur burada? Yəni burada standartlar fərqli ola bilər. Məsəl üçün. Ailəyə görə dəyişir, xalqa görə dəyişir, yoxsa bu nədir? Bu saat mən sizə deyim, xalqa görə də dəyişir, ailəyə görə də dəyişir, düz deyirsiz. Dəyərlər ola bilər fərqli olsun. Hmm. Məsələn bizim sizinlə ola bilər dəyərlərimiz eyni olsun, üst üstə düşsün, onda biz sizinlə dost ola bilərik. Hmm. Mən hətta tələbələmə deyirəm ki, bax dost seçəndə, sevdiğiniz insan seçəndə, ailə quranda, əməkdaşlıq edəndə ruhu qohumluğa çalışın. Çünki etiras bu gün biraz çox olar, səbəb biraz az olar. Ruhu qohumluq olanda o həmişə harmonik münasibətlər yorucu, qorunur. Yorucu olmurmu bəzən o eynilik? Yox. Eyni ruhu, düşüncə, eyni bakoş. eyni ola bilməz. Ruhu qohumluq o demək deyil ki, hər şey eynidir. Yox. Düşüncə tərzi. Yox, düşüncə tərzi də onsuz da fərqli olacaq. Əsas dəyərlər, hansısısa əsas mənəvi dəyərlər üst üstə düşdüyü bir zamanda o insan sənə qohumdur da, ruhən qohumdur. Ruhən mən, məsələn, ruhi qardaşlarım var. Qan qohumluğu ola bilər qan qohumun sənin ən yaxın qan qohumların sənə mədəniyyət nöqteyi, mənəviyyat nöqteyi nəzərdə. Yat Biz görürük ki bir ailədə iki qardaş, iki bacı, bambaşqadırlar. Ata ana eyni, tərbiyə eyni, mühit eyni, amma onlar fərqli. Niyə biri mədəniyyətli, digəri mədəniyyətsiz ola bilər? Bax bunun günahı kimdədir? Məndeyim. Bu bir çox çətin məsələdir. Bilirsiniz niyə? Zamirəxan Ona görə ki, mədəniyyətin iki əsası var. Hər bir insan, sizin də, mənim də, hər bir Azərbaycan biri anadan gəlmə mədəni keyfiyyətlər. Sonradan qazanılan sosial mühit, təlim-tərbiyə. Fikir verin. Bax, o təlim-tərbiyə eyni olduğu bir zamanda ola bilər ki, bir ailədə iki bacının, iki qardaşın o anadan gəlmə mədəni keyfiyyətlər, yəni o kod, mədəni kod fərqlidir. Çünki hələ onu elm dəqiq bilmir. Atadan, anadan tək yox. Nənədən, babadan, bibidən. Hə, kiminsə, kiminsə xasiyyəti gəlir düşür buna. Başa düşürsüzmü? Vaxta, mühdə də insanı dəyişir. Mühdə dəyişir. Bu sahad bütün dünyada sivilizasiyanın böhranıdır. Bütün dünyada. Ona görə bu şəraitdə biz gəli zamanın çağırışlarına hazır olaq. Onun üçün də Mən yenə deyirəm, cənab prezidentin dediyi o insan kapitalı hər şeydən əhəmiylidir. İnanın mənə, hər şeydən. Onun də nüvəsi yüksək mədəniyyətli insandır. Pulla alınması mümkün olmayan üç dəyərdən də danışırsınız? Bəli. Nə də onlar? Həqiqi məhəbbət, həqiqi dostluq. Bəli də yüksək rohu mədəniyyət. Mən istəyirəm ki, siz də məni həqiqi məhəbbətlə sevəsiniz. Bu ancaq iki hallarda icazə verilə bilər. Mən gender mədəniyyətini bəyəndim. O cəmiyyətlər ki, kişinin rolu gəlir qadının roluna, heç bir qadın elə kişini sevməyəcək. Deyirsiz, ən çətin problemi də asan mədəni yolla həll etmək olar. Mənim universal metodum var, kulturoloji piramida. Elmlə din buların fərqi nədədir? Elmdə sübut var, dində sübut yoxdur. Bəli. Ya sən inanırsan, ya sən inanmırsan. Zamirə ilə açıq söhbət davam edir. Pulla alınması mümkün olmayan üç dəyərdən də danışırsınız? Bəli. Nə də onlar? Həqiqi məhəbbət, həqiqi dostluq, Bəli. və yüksək ruhu mədəniyyət. Və mən tələbələrimə deyirəm ki, insan, en, insana enerji bir dəfə həyatda verilir. Düzdür mü? O da onun həyatıdır, enerjidir də. Bəli. Onu üç şeyə sərf etmək lazımdır. Həqiqi məhəbbətə, həqiqi dostluğa və yaradıcılığa. Məhəbbətin həqiqi olduğunu hər zaman bilək. Aha, lap yaxşı. Həqiqi məhəbbət insan özü hiss edir və dərk edir. Məhəbbətin də üç müxtəlif növləri var deyirsiz. Bunlar hansılardır? Fiziki ehtiyacdan yaranan, ə, maddi maraqdan yaranan və həqiqi məhəbbət hansı ki, fədakarlıq. Doğru mu? Həqiqi məhəbbət o, mən hesab edirəm, Allah vergisidir. O insanın ürəyində Niyə olur. Niyə Allah onu hər kəsə vermir? Hər, hər kəsə Allah istedad vermir, baxın. Nizamiyə kimi adamlar bizdə. Məhəbbət verə idi də həqiqəsini. Yox, siz deyirsiniz, versin. <laughs> Mən tələbələrə deyirəm ki, həqiqi məhəbbət elə bir şeydir ki, onu qazanmaq lazımdır. Başa düşürsünüz? Mən qazanıram öz keyfiyyətlərimlə. Məsələn, mənim sizə həqiqi məhəbbətim varsa, mən istəyirəm ki, siz də məni həqiqi məhəbbətlə sevəsiniz. Məni başqa məhəbbət Heç vaxt razı olmam. Siz nə isəniz də mən sevməyəcəm səni. O zaman mən onu deyirəm də, mən görək qazanım sizinlə. Necə qazanırlar bunu? Öz keyfiyyətlərimlə, öz münasibətimlə, öz ağlımla, öz mədəniyyətimlə və mən sizə deyim ki, mən onu qazanmasam, tutalım mən sizə 1 milyard pul verim, hə? 1 milyard o qoydu, böyük puldu ki, siz deyirsiz ki, bu yaxşı adamdır. Amma siz 1 milyard da məndən almış olsanız, siz öz ürəyinizə heç vaxt əmr edə bilməzsiniz ki, ürəyiniz məni sevsin. Bəlkə düz demirəm. Ancaq mən onu qazanmalıyam. Öz keyfiyyətlərinlə. Bu gün hansı Bu gün hansı növ məhəbbət forması daha üstünlük təşkil edir? Həqiqi məhəbbət, maddi məhəbbət. Təəssüf ki, həqiqi məhəbbət tək-tək saymaq olar barmaqla. O da mədəniyyətlə bağlıdır. İnanın mənə. Çünki mədəniyyət və məhəb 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 məhəbət haqqında insanların anlayışı da düz deyil. Çoxsunun. Həqqi məhəbbət insanın həyatında neçə dəfə ola bilər? Mən bilən yığın bir dəfə. Bəzən həqqi məhəbbət olur ailə qururlar, evlənirlər, bəs sonradan o başqa bir qadına ehtiyac. Nədən yaranır? Niyə bəylərimiz və yaxud da ümumiyyətlə qadınlarımız da olsun, niyə xəyanət edirlər? Səbəb nədir burada? Burada mədəniyətsizlik də varmı, yoxsa nədir bunun başında duran Amir? Çox, çox mürəkkəb və çox maraqlı <gülüyor> <gülüyor> sualdır. İş orasındadır ki, insandan insana fərq çoxdur. Hə. <laughs> Elə adam var ki, o qadına münasibətindən də çox şialıdır. Hoşbaxt olmaq istəyirsinizsə, gözəl ailə qurmaq istəyirsinizsə, hər barədə ən vacib nədir? Səmimilik. Çünki qeyri-səmimilik keçdi, o bijlikdir. Demənlə hətta sual qoyuram, sual verirəm ki, deyin görüm, bijlik insanın ağlının göstəricisidir yoxsa yox? Biri deyir, bəli, biridir, yox deyirəm, həm hə, həm hə, yox. Burda Lütfizadənin qeyri-səlis məntiqi kömək eləyir bu açmaq üçün. Biz də bic olmaq həyatda, biclik etmək. Bu saat mən sizə deyim. Aha. Təbiətdə tülkü. Aha. Ağıllı deyil, qurt ağıllıdır. Bəli. Di tağıllıdır. Tülkü ağıllı deyil, amma bicdir. U hamı bilir ki o tülküdür. Bəli. Cəmiyyətdə insanı Qoğalı <laughs> tülkü yemişdi <laughs> də nağlımızda, düzdür? <laughs> türkünü, cəmiyyətli türkü xassiyyətli insan hamı bilir ki o türküdür. Ağıllı olmayan insan türkü bu xislətidir. Özün həmişə elə aparacaq. Amuşu cəmaat ağıllı adamlar görür, bilir və qiymət verir də, onun öz yeri var. Amma ağıllı adam əlbəttə bic ola bilər. Amma bu ancaq 2 hallarda icazə verilə bilər buna. Bir müharibədə bir də ki idmanda muharibədə niyə? Çünki orada söhbət gedir insanın, xalqın, dövlətin, torpağın qorunmasında, Də, xalqın qorunmasında. Görün nə qədər muharbələr olub, həm eşə tərəflər bir-birini çalışıb aldatsın. Yanlış informasiya verib ki, qoşunu göndərşinlər ora özü vurub burdan çıxıb. Doğru, Düzdürmü? Doğru. Digər tərəfdən idman da, elə futbolun özü göstərir ki, ora verir, amma verir buna başqasına vurur, gol olur. Düzdür? Bunlarda, yəni bütün dünyada, bütün mədəniyyətlərdə, bütün xalqlarda bu qəbul olunmuş şeydir. Bu artıq ağllandır. Ağllandır əlbəttə. Bəlim. O ağlın göstəricisidir. Bəlim. Amma, amma belə insan münasibətlərində qeyri-səmimilik olduğu bir zamanda insanın ürəyi sınır. Nə qədər gözəl məhəbbət olsa da, qeyri-səmimilik yolanda ürək sınanda təbii ki, insan ola bilər ki, münasibəti dəyişsin. Belə və mələm mən səmmiyəm amma qarşımdakı insanın nə dərəcədə səmmi olduğunu bilə bilmirəm axı. Gəri yəni bu iki tərəflü halıdır. Əlbəttə. Yəni bu gün səmimidir amma sabah ə, o səmmiyətdən istifadə etmələr də ola bilər, dəyişikliklər Onda də. Orda sizin münasibətiniz də ona dəyişəcək. Təbii şey. O zaman sevgi əlbəttə, yox, sevgi sev yox xatır. Sevgi çıxır. ölür də. Başa düşürsüz, sevgini qazanmaq çox çətindir. Əzizim, amma amma itirmək çox asandır. Bir neçə bilirsiniz, belə bilirsiniz, məsuliyyətsiz sözlə, hərəkətlə və yaxud qeyri-səmimiliklə ən böyük zərbəni həqiqi məhəbbətə vurur qeyri-səmimlik. Necə ki ailəni qurmaq asandır, çətindir? Sizcə? Ailəni qurmaq nisbətən asandır. Nisbətən əlbəttə. asandır. Bəs ailəni dağıtmaq daha saxtdır mə? Ailəni dağıtmaq o hər kişinin işi deyil. Məsəl üçün orada məsuliyyəti olmayan adam ola bilər, amma bu çox çətin məsələdir. Çünki orada o qədər amillər, Zəmirə xanım, var ki, onu deməyə çox çətindir. Məsələn, mən hesab edirəm ki, kişi gərək ailəni dağıtmasın. Qorusun. Qorusun, çünki həyat yoldaşıdır uşaqlarının anasıdır. Uşaqların qarşısında da böyük məsuliyyətdir. Mən hesab edirəm indi nə işib olubsa, nə eliyibsə, nə eliyibsə ailəni qorumaq mütləq lazımdır. Hı -hı. Niyə biz ə, mədəni şəkildə ayrıla bilmirik? Hətta məcburi boşanmaq məcburiyyətində qalsaq da. Çünki Niyə? mədəniyyətimiz yüksək deyil. Bir qadın nə istəyir bu həyatdan və yaxud da bir bəydən? Qadının arzusu xoşbaxt olmaqdır. Kişinin də əsas vəzifəsi xoşbaxt. həmin qadını xoşbaxt etməkdir. Hmm. Hər kəs bu vəzifəni bilsə, yetərincə nə olar, necə olar Çox bu cəmiyyət. Olar. Onun üçün də mədəniyyət gərək yüksək olsun. Hı -hı. Bizdə təəssüf ki, cahil adam bu sayı çoxdur. Hmm. Çoxdur. Biz nəzər salsaq, məsələn İbn Rüşd Ona Avropa mədəniyyətində Avitsenna deyirlər. O bir kitab yazmışdı iki həqiqət haqqında. Demişdi ki, əgər elmi biliklərlə dini ehkamlar üst-üstə düşürsə, əli ünəla. Deməli bu mütləq həqiqət olan ilahidir. Ona aparan yoldur. Üst-üstə düşmürsə, hansını da alıncı getmək lazımdır? Deyirdi elmi həqiqətindalıncı. Niyə? Çünki din xadimi ola bilər ki, savadı o qədər də yüksək olmasın. O, eee, vəhlləri düzgün tərcümələməsin həmdə, bəli. Və yaxud ola bilər cürbəcür din xadimləri vardır, bilirik. Yəni dindən aslı olmayaradı. E, Xristianlıq, e, buddisizm, müsəlman, yəni bu hamıya aidd idi. Ola bilər ki, öz məqsədini irəli sürmək üçün özü istədiyi kimi nəyisə yoxsun. Hocama cahildisə onun arxasınca gedəcək səf yolla. Yani. Ona görə deyirdi ki, elmi yolla getmək lazımdır. Çünki elm də elmi də insana Allah Tala ta bəxş edib ağlının vasitəsiylə və əsl alim hər bir yeni elmi ixtira, həqiqət açıqlamaqla bir pillə, bir pillə o nərdivanı yavaş-yavaş qalxır, mütləq həqiqət olan Allah'a doğru görünə görə ağıllı fikir verir bax. Bunu bütün dünya bunu bəyənib. Hı -hı. Mən hesab edirəm bunların hamısını nəzərə almaq lazımdır. Və mütləq biz gərək hamımız kitab mütaliə edək. Mən çağırıram xalqımızı ona. İstəyirəm e, gender mədəniyətindən, ümumiyyətlə gender bərabərliyindən danışaq. Ümumiyyətlə nədir gender mədəniyyəti və bizdə bunu doğru anlayırlarımı? Mən gender mədəniyyətinin o qədər də Məsələn, qoyulduğu kimi bəyənmirlər. Niyə? Mən hesab edirəm ki, kişi yenə də əsas rolu, əsas məsuliyyəti ailədə, cəmiyyətdə, qadınla münasibətlərdə öz zərinə götürməlidir. Olmaz. O cəmiyyətlər ki, kişinin rolu gəlir qadının roluna, o kişidə bilirsiniz biz deyirik, yo, kişilik hissi o yavaş-yavaş itirsə o çox pisdir. Çünki o qadın da heç bir qadın elə kişini sevməyəcək. Qadın gərək nəzakətli olsun birinci növbədə. Qadın gərək ağıllı olsun, mərhəmətli olsun, mərifətli olsun. Ə, çox gözəl məhəbbəti olmalıdır, insani keyfiyyətləri olmalıdır, qayğısı olmalıdır insanlar haqqında, ailə haqqında. Qadın qadınlığını itirməməli də o Gendər deyirlər bu saat qadınların qadınlığı da yavaş-yavaş çıxır. Kişilər də bu şəraitdə çox piskinə qalır. Mən hesab edirəm ki, gendər bizim xalqımız üçün deyil. Amma bu o demək deyil ki, ha, kişi vursun yumruğun, əmr eləsin, yox. Yox, xahişlə eləmək lazımdır, hörmətlə, sevgi ilə eləmək lazımdır. Onda qadın hər şey eləmə əliyər. Ümumiyyətlə zorla, qadına əl qaldırmaq olmaz. Söyüş söymək olmaz. Yəni yüksək məmən, yüksək mədəniyyətin tərəfdarıyam. Əgər qadının xisləti yaxşı deyilsə, heç bir kişi onu dəyişə bilməz və heç nə deyə bilməz. Mümkün deyil. Mümkün deyil, o mənasızdır. Mənasızdır. Onu niyə al əl qaldırmaq, döymək, öldürmək, hesab edirəm bir ki, bir qadın yanlış yaramazdır. ailədə bir qadın yanlış yoldadsa günahı kimdədir? qadının özündədirmi yoxsa zəif kişi obrazı var burda? Mən hesab edirəm ki, əsas məsuliyyət qadının boynuna düşür qadın. çünki kişi zəif olsa da, qadın ə, gərək ə, nə layiq hərəkət eləməsin və qadının xisləti əsas rolu oynayır. Hmm. Əsas rolu. Çünki qadın əgər xisləti müsbətdirsə, tərbiyəsi düzdüsə, mədəniyyəti yüksəkdirsə, o çıxış yolunu tapar, o ərininə də təsir göstərər. O ərini də ola bilər ki, yaxşıya doğru ə, yönəldə bilər. Çünki mən yenə deyirəm, kulturalogiyanı yaradıcısı Leslie Alvin White, Amerika antropoloqu, professor, Illinois Universitetinin professoru idi. Çox gözəl ağıllı adam idi. Onun gözəl bir formulu var ki, İnsanın davranışı dəyişir onun mədəniyyətinin dəyişməsi ilə. İnsanın mədəniyyətinin dəyişməsi ilə o açar çox şey eləmir İnsanın... olar. Və ona görə onu tərəfdariyam. İnsanın xarakterinin dəyişməsi mümkündürmü? Çox yaxşı bir şeydir. O çox çətin məsələdir. Kekavus görün nə deyib, nə gözəl deyib. Deyir, "Əgər ağac əyri bitibsə və öz budaqlarını əyri buraxıbsa Onu düzəltmək üçün yalnız onu kəsil, rəndələmək lazımdır. Görünür dərin fıçırda. Bu nə deməydi? Bu o demədi ki, uşaq doğulandan düzgün təlim-tərbiyə vasitəsilə böyük şans var ki, xisləti yaxşı değilsə də, mədəniyyət vasitəsilə ona bu ideyaları beyninə salmaqla, başa salmaqla ki, bunun gələcəyi, xoşbaxtlığı mədəniyyətə bağlıdır. O öz zərində işləməklə düzələ bilər. Məsələn, siz yaxın bunu bilirsiniz ki, bir qadın kişini çox sevirsə, Hı -hı. o kişiyə gör, görə özünü dəyiştirir. Bəli. Kişilər dəyiştirirmi? Kişi də dəyişə bilər. Baxır Bax, onun mədəniyyətindən, axı Fuad müəllim, problemimiz odur. Qadını kişi necə sevmişdi? Qadınlarımız niyə dəyişir? dəyişməsinlər o zaman də axı qadınlarımız olsun. dəyişəndən sonra kişilərin istədikləri o obraza düşəndən sonra kişilər artıq görürlər ki, sevdiyi bir qadın obrazı yoxdur qarşısında. Və artıq başlayırlar o sevdikləri qadın obrazını başqa yerdə axtarmağa. Çünki var. dəyişdi, Əlbəttə. artıq qadın dəyişdi. Əlbəttə. Çünki əzəldən o qadını sevməmişdi. Tamam fərqli bir qadını, fərqli xarakterdə bir qadını sevmişdi. Bəli, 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 bu çox mürəkkəb məsələdir. Ona görə belə problemləri aradan qaldırmaq üçün lazımdır harmonik münasibət yaransın. Bunun üçün də bəli. yüksək mədəniyyət həm kişiyə lazımdır, həm, həm qadına. Çünki biri yüksək mədəniyyətli olsa, o birisi yox aulmayacaq. Diyirsiz ailələrin boşanmasının tərəfdarı deyilsiz, mən də tərəfdarı deyiləm, amma bugünkü gün bir qadın yoldaşından sevgi görmürsə, qayğı görmürsə, o siz deyir sizə yumruq vurmaq lazım deyil, amma kişini bir kişi obrazında görmək lazımdır ki, müəyyən o yükü çiyinində daşıya bilsin. Kişi. Bəli, əlbəttə. Qadının o ağırlığını da, də, məsuliyyətini də, ailənin məsuliyyətini də daşıya bilsin və bir qadın bunu görmürsə ailədə o zaman Qadının sevgi ehtiyacı var axı. Əlbəttə. Nə etsin qadın? Təbi, təbi. Mən yenə deyirəm ki, ə, o ailə qorunub saxlanmaq üçün gərək hər ikisində yüksək mədəniyyət olsun, mənim fikrimcə. Yoxsa kişi yumruğu vurmaqla heç nə həll olunmaz. Qadın da əgər qeyri-səmimlik eləyəcəksə o ailə babşı da oldu. Mm -hmm. Dirsiz bəşəriyyəti dünyanı mədəniyyət xilas edir. Amma bir vaxtlar deyirdilər ki, bəşəriyyəti dünyanı gözəllik xilas edir. Deyirsiniz. Gözəllik mədəniyyətin ayrılmaz hissəsidir. Amma biz bilirik ki, gözəl qadınlar və gözəl torpaqlar uğrunda nə qədər müharibələr olub. Və onu də deyim sizə ki, Dostoyevski bunu deyəndə insan mənəviyyatını nəzərdə tutur. Mədəniyyətsiz olan bir qadın, əxlağı olmayan bir qadın gözəl ola bilərmi? Yox. Deməli, yox, dünyanı yox. eyni zamanda gözəllik də xilas eləyir. Gözəllik mədəniyyətin ayrılmaz hissəsidir. Gözəllik mənəvi tərəfidir, Bəli. bilirsiniz, amma əqli tərəfi də var axı. O qadının ağılı olmasa, özü çox, çox səhflərə yol verə bilər. Deyirsiz, ən çətin problemi də asan mədəni yolla həll etmək olar. Necə həll etmək olar ən çətin problemi asan yolla, mədəni yolla? bax yaratdığım metodologiyada mənim universal metodum var, kulturoloji piramida. Dünyada bəyənilib. Nədir bu? 3 səviyyə, 8 hə. pillə. Hı -hı. İnanın mənə ki, istənilən insanın həyat fəaliyyəti sahəsinə bunu tətbiq etdiyiniz bir zamanda ən gözəl qararınızı tapacaqsınız. Baxın, mənim övladım evdə acdır. Və mən gəlirəm evə. Onu asan yolla işdə də məvacibimi vermirlər ki, mən uşaqımı dolandırım hər hansı səbəblərdən. Mən asan yolla, mədəni yolla o uşaqımı necə doyuzdurum? Əlbəttə bu çox çətindir. Sualdır, amma <laughs> sizin piramidanız burada işləmir. Amma ümumiyyətlə bir şey də var. <laughs> Atalar sözüdür də, Həli. deyir ki, bu gün 10 manat qazandın Düzdür, çətindir bizim dövrdə bu çox çətindir. Bilirsiz nə deyirəm? Beşini qoy sabahkı günə, Mümkün çünki bilməsən nə olacaq. Çətindir, dəcə o çətindir. Buna mən cavab verməyim. Bir də ana bu, bu cürə cavab verə bilərəm ki, ayrı çıxırşı yoluqdur. Bu gün sizi nə incidir ümiyyətlə? Mən istəyirəm ki, kulturologiya daha yüksək templarla inkişaf eləsin Azərbaycanda, çünki o insan kapitalına xidmət edən bir şeydir. Və yüksək mədəniyyətli Azərbaycanların sayı çox olsun. Bu sizin biz, arzunuzdur. Bəs incidən məqam nədir? Nəyi görüb əziyyət çəkirsiz? Nə səsim? Mən üçün? görürəm ki, mədəni səviyyəmiz düşür. Tək Azərbaycanda yox. Bəli. Bütün dünyada mədəniyyətin deqradasiyası gedir. Məni o çox düşündürür. Nəyə inanırsınız? Mən nəyə inanıram? Mədəniyyətə. İnanırsınız. <laughs> İnanaram ki, mədəniyyət dünyanı xilas edəcək. Cənnət və cəhənnəmə bəs necə, inanırsınızmı? Cənnət və cəhənnəmə belə çətin Hı -hı. məsələdir. Ümumiyyətlə insan elə yaşamalıdır ki, cəhənnəmdən qorxmasın. Hı -hı. Elə yaşamalıdır ki, mən hesab edirəm ki, insan tək özü üçün yox, başqaları üçün də yaşamalıdır. Ömrünü, e, həyatını elə qurmalıdır ki, Egoist olmasın. İnsan əlbəttə müəyyən dərəcədə hər egoistdir. Bəli. Yəni axırıncı çörəyin versə öz də acından ölər də. Amma var amma verənlər. Onlar bəli, elələri var, tək-tək adamlar, amma onu həmişə elə bilmir axı. Bəli. Bir dəfə eləyər, iki dəfə eləyər hadisə kimi. Hı -hı. A bir də var ki, həttən artıq egoist. Həttən artıq egoizm o yaxşı deyil bəlkə o dünyanın varlığına inanırsınız? Yəni mən əslində o baxımdan soruşdum, mənə maraqlıdır sizin düşüncəniz bu baxımdan. Hardasa psixoloji cəhətdən insan əlbəttə düşünür ki, belə yaşamalıdır ki, orada da yaşaya bilsin də əbədi. Amma bu sübut olunmuyor əlbəttə. Bu sübut olunmayıb onu demək çətindir. Ölüm nədir bəs? Ölüm insan dünyasının dəyişməsidir. İnsan ə, bir dəfə yaxşı suallar verirsiz. <laughs> Amma çətindir. İnsan axı dünyaya bir dəfə gəlir. Amma dediz, dediz dünyasını dəyişməsidir deyirik. Əgər inanmırıqsa başqa bir dünyaya. Niyə deyirik dünyasını? O psixoloji də, çünki o sübut olunmayıb axı. Osubut olmur. O zaman deyə insanın yox olmasıdır. Yox. Nə <laughs> səbiyim? Elmlə din, bunların fərqin ədədi. Elmdə subut var. Bəli. O deməyədil ki, elm hər şey bilir. Elm daim inşat edir. Nizami deyirdi ki, elm kainat qədər sonsuzdur. Bəli. Amma dində subut yoxdur. Bəli. Ya sən inanırsan, ya sən inanmırsan. Mən çox istərdim ki, inanım. Dindarlar adamlar Elm eylənsin. Peyğəmbərin kəlamı vardı. Hər bir sədaqədən üstün deyirəm elm ilə məşğul olub elmi bilikləri yaymaqdır. Də Qiyamət günündə alimlərin mürekkəbi ilə şeyirlərin qanı tərəziyə bir qoyular. Alimlərin mürekkəbi ağır gələr. Halbuki biz bilirik ki mürəkkəb damlalarla ölçüldüyü bir zamanda hər bir şəhidin qanı 5 litr qanı var. Düzdür? Gəlim. Elmə Doğurdan da Nizami də çox böyük fikir verirdi. Mən də onun haqqında kitab yazaraq onun bütün əsərlərində hətta oğluna yazırdı ki, oğluna deyirdi ki, oğlum şeir yazmaq gözəl şeydir, amma elm ondan qiymətlidir. Elmin dalınca get. Görə. O əsas iki məsələni qoyurdu. Bir tərəfdən elmin inkişafı, bir tərəfdən də ədalət. Dirilər ola-ola bir çoxumuz ölüdən niyə qorxuruq? Mən qorxmıram, əslində. Amma bir çoxu qorxur. Ölüni görəndə qorxullar axı. Hə, o baxımdan. Bəli. Niyə ölü nə edək bizə? Hə. Çünki yəqin ki, şuur altı səviyyədə insan düşünür ki, bu məni də gözləyir də, bəlkə ona görə. Bəlkə ona görə. Hə, bəlkə ona. Elə fikirlə. Şey görəşirəm. Yaşamaq asan da yoxsa ölmək? Və ya hətta yaşamaq çətindir yoxsa ölmək? Yaxşı sualdır. Baxır necə həyatdır? Sizin üçün? Mən isə bilirəm ki, Allah Tala bizə verdiyi ömrü biz gərək axıra kimi çatdıraq və ləyaqətli çatdıraq. Çünki yüksək mədəniyyətli insanlar ləyaqətli insanlardır. Mən hesab edirəm ki, insan ə, biz hamımız, bax zialılar, siz də zialısınız, mən də. Sizin bu gözəl veriliş biz də xidmət edir yüksək mədəniyyətli insanların inkişafına və insanların kulturoloji maarifləndirilməsinə. Nə olar ki, siz kulturoloq değilsiniz. Mən həmişə hazıram sizə kömək eləməyə. Təşəkkür eləyirəm mən sizə. Mədəni olmayan cəmiyyətdə ha mədəni danış Səni anlayacaqlar mı? Yox, anlamayacaqlar. Mən ona görə bütün auditoriyalarının görüşəndə onların dilində danışıram. Uşaqların, fəhlələrin, alimlərin, müəllimlərin, diplomatların onların dilində danışıram ki, onlara aydın olsun, daha yaxşı qavraya bilsinlər. Ona görə də mən yenə deyirəm, bizim ümde məsələmiz Azərbaycan xalqının dövlətinin strateji resursu olan Yüksək mədəniyyətli insanların formalaşdırılması və inkişafına hərəmiz əlimizdən gələn töhfəni versək, bu bizim cəmiyyətimiz çündə, xalqımızın qarşısında da, dövlətin qarşısında da, bizim vicdanımızın qarşısında da, Allahın qarşısında da böyük səvabdır. siz ki insanlara milli musiqini sevdirmək lazımdır. Necə sevdirəy o musiqini insanlara? İncəlik, baxış, hərəkət, rəqs yaranıb səhnəyə çıxır. Professional səhnədə olan bir sənətkar gəlib masalara yaxınlaşıb pul yığırsa, bunun üçün restoran müdürü nə etsin? Sən gəlir. 300 manat. Professionalda pul alır. Abırla. Qızlarını başqa bir ailəyə gəlin köçürən atalar bu gün Dəxs meydanından çıxmır. Mən ona görə qızımın toyunda oynamadım. Televiziyada görürəm, çıxır, oxuyur. Bir tərəfi açıq, bir tərəfi belə şey olmuyor. Ata övladına bu gün güvənə bilmirsə, kimə güvənsin o ata? Pul elə bir şeydir ki, insanı alçalda da bilər. Uğurlarınızı görə, sizi sevməyib nifrət edənlər olmuyor mu? Həqillərim olub. Bəli. Sınanan. Sevgi nədir sizə görə? Sevgi ilə hər şey yaratmaq olur. Məsalçı mənim həyat yoldaşım. Gəzsə orda, burada yedi. Bizim incisənətimiz nömrə 1-dir. Roza xanım, sizin özünüzü unudanlar kimi bir qorxunuz yoxdumu? Yox.